saldı şura aleme şah-ı şuhedanın eşki başlara düştü cene çerbu belanın eşki astırır kalbileri astırır kalbileri kanlı levanın eşki gerek öynehlerin Allah gene eşkehli geyir gerek öynehlerin Allah gene eşkehli geyir kuçede xırda uşaqlar da Hüseyin vay demiş yetişib mahı Muharrem yetişib mahı Muharrem görünür hal-i əza boynuna Mehdiye Moğuz salıb şal-ı əza ay təşküzariye gelenler sahib-i əsrəf verin təsəlli verin ey əhl-i əza sizi dəvət edən bu mihəni Əlevinin her nöqtəsindən İranın her nöqtəsindən gəlibsən öz başına gəlməyirsən sizi dəvət edən varis-i Taha özüdür Bani məclisimiz Yusuf-i Zəhra özüdür. Assalamu aleyk Ya Ebu Abdillah Ya Fatimet Zəhra Ey hanım Fatime Hemişe men Zehra'nın adıyla başlaram balasını yazdı Ey hanım Fatime ay yedi şehidün nenesi Ey bela çeş nene Ey gem dağının damenesi Ey yanan otlar içinde yaralanmış sinesi Hanım and verir seni gözden keçene bozsa hanım Hanım gel özünde uca boy olan yavrum Hanım böyle başla dolanım hanım Hanım biri de derdin olan cemul Andı vermiş Seni gözden keçen Abbas'a hanım Gel özümde uca boy olan yasa Hanım, hanım Hanım and verir seni qarette yanan xeymelere Kərbəlada ayağ altında qalan xeymelere Əli qoynunda rügəyə dolanan xeymelere Hanım məzəratıyla dərdi olan var beri Kuzarını gidiyen derdimi alamadı Mader idarem biz kılçar salim Meriz her düdüre girmeyeceğim Düdür cevabını yorulmuşam Yorulmuşam Dava derman yemekten yorulmuşam Allah bu uşağın neçə yaşı olar?
El açar yeniden zulüm deyip gidiyor makamı yazıp ağlamı. Ağla bile başla dolanım. Köynehlerin sahibimi dua edin. Siyallah. Hanım. Andı verir seni garetten yanan kıymelere. Kerbela'da ayak altında kalan kıymelere. El koynunda argeye dolana. Hanım hanım meclise eyle nezer. Zehra bunların derdi var hanım, derdi olan zordu hanım. Dergahından sonra ayrı yerimiz yoktu hanım. Bura büyünleri, şeyhin aşıkları cem olur. Hanım, Balov'un aşıkları cem olur. Derdi olan cem olur, şeyhin aşıkları büyün cem olur bura. Hiç kalma ne şerafettir Hüseyin aşıkları. Salikâh ne kuyu izzettir Hüseyin aşıkları. Her biri bir kuhi gayrettir Hüseyin aşıkları. Çünkü bu aşıkların nisabı camide. Şun maudanların azdırmasın efkarı han. Baba Şia'nın bombu selahı ya Hüseyin'dir mesela. Bulamaz, bulamaz. Şia'nın bombu selahı ya Hüseyin'dir mesela. Çekse üç şavge Hüseyin. Dillerde gayret maşasın, düşmanı Âlullah'ın yerden gazallar rişasın. Kurban olurum size, dal ben diyondan da beterdi. Boşuma dolandım, vaktimiz az, tikrar eyleyebilmeyem ben. Ya Hüseyin sauti salıp, ya Hüseyin sauti salıp, Tesbihe çok nauçasları mahvedübdür arsıyı Simorgu'dan çerkezleri. Andola ruhi Batule bu Hüseyin vay sesleri. Eyliyer bombe atomlar misli alfa geser. Baba tek ne daiş kol de vahabiyyatın nesli ceza. Lembek Hüseyin de. Hüseyin. Benim bu dübeytim hanım inayet edip dübeytimle gelmişim burada çok ağlamağa beter ağlayacak günleri. Bir ağlamalı sözüm var. Özümü her bendi ve bendinde Zehra yandısı pozuktu. Fakat bunlara mukaddemedir kulak az. Asli hedefe yetişende sen bir Zehra bir ürevi dolandır. Burada eyleşirsen Kerbela'ya. Ya Hüseyin seslenme gün bir oxdu düşmən qəlbinə. Qu-i-ya Vəhhabinin peykan vurursan qəlbinə.
Andola aşıklarım paçı müzeyyen gelbine. Bu ya Hüseyin'i bir cür denen, iki üç dene burada ya Hüseyin diyeceksen, eşkinen, sesin yetişe ağanın gözel hereminine. Andola aşıklarım. Hay Allah, ay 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 ay. Andola şiirlerim paçı müzeyyen gelbine, teçneyin ki paçta menler diyenler ya, ahireyler tövbe düşmenler diyenler. Eşkinen, eşkine geyretti insanlar diyenler, gözdeki seyri kuruşanlar diyenler, sineden düşatlı tufanlar diyenler, yoğmen halteşine kurbanlar diyenler, neyde ahya başta Kur'anlar diyenler. Lavas, lavas, İngilabe, eşk ve hürriyet mehremlerdedi. Sencere, isar ve gayret bezmi matemlerdedi. Rişteye canı şerafet, kara pertemlerdedi. Mehrem razı mehremler diyenler ya Baba yel esende Yel esende Kare mertemler diyenler ya Ya Hüseyin seslenme cün Ya Hüseyin kim seslese Allah onun ecrini verer. Destumuzdun her iki dünyada şahidin verer. Kulak as yareli gelbe Hüseyin adı neçin teslim verer. Ağlar esre aşura Esre aşura Oğulsuzlar deyirdi ya Hüseyin Eller başta kaçan kızlar deyirdi ya Hüseyin Kurban olup size Esra aşura Esra aşura oğulsuzlar deyirdi ya Hüseyin Elleri başta kaçan kızlar deyirdi ya Hüseyin Esra aşura kulak as Kardeşler ölüb Balalar ölüb Xeymeler yanıb Balalar dağılıb çöllere İndi amadı ol Ağlar Suzu saz ile o gün Vəxdi qurubə çatdı gün Əkbərin yandırdı nəşi Leylini yağlattı gün Yox sözüm kim yandı kim öldü Xilas hep battı gün Yandı ulduzlar Yaralı kızların əhvaline Öldü əsgər Əgər andola Zəhraya, əgər qəşəh qulaq asın, Zəhraya andosun bu günləri, xanım Zəhra bir inayət eləyəcək. Burada doyunca ağlayıb gedəcək bax. Ağlar ta göz işlür, yeryüzü xəncərdir, oxdur, deşnədir.
Bir tarafta Ali Peygamber nevayet eşnedi. Bir tarafta kan kökenler de mühayyat eşnedi. Mənzəri əsr-i aşuran yar gözünün qabağına. Bir tərəfdə Zeynəb o döyülən balalar yalıb qucağına. Bir tərəfdə düşmən şadlıq edik. Bir tərəf ahu nəbad qərq olub göz yaşına. Bir tərəfdə müntəzirdür tez çatafa daşına. İbn-i Ziyad caizə yollayıbdı ləşkərə. Caizə yollayıb şadlıq eləyirlər, paylayırlar caizələri. İmanı Səccad ağa gəldi qabağa, əmməcan. Amma düşmən şadlıq eləyir. İbn-i Ziyad caizə yollayıb ləşkərə. Amma bizə ağlamağı qədəğən eləyiblər. Amma boşuna dolanım, amma qoyma balaları ağlayalar. Məcər yollayıb Şəhristan Əcdüddan. Çox məriz var, çox dərd yolan var. Qulaq as, caizə paylanıyor o tərəfdə. O yanda cəşn idi, bir yanda ağlamaq. Sözə qulaq as. Caizə bəhsin qərəz açdı Ömər sədiləyim. Mən alam əlbəttə padaşın gərəkdir bərtərin. Ömər səd dur deyən yoxa. Dedi Kərbəlanın cəngini mən üçün başladım mən əvvəlin. Hə? Ta ox attım xeymiyə, ora çıxaq ağlaşdılar. Xeymiyə basə, əllər başda hamı qacdılar. Qulaq as, ağlar, Ömər Səd bu sözü deyəndə, şimri məlundur deyə yağa. Şimri dun səsləndi, lohi cəşni məxduş etməyin. Məşəli eş o sururi dildə xamuş etməyin. Piri peykarində padaşın fəramuş etməyin. Eyni tufani bela qusdər bu çöldə əsmişəm. Mürtəzanın oğlunun başı məqəd mən gəzmişəm. Yandım Allah. Yandım Allah. Yandım Allah. Yandım Allah. Yaman, yaman, yaman. Kimrin sözüne bak. Dedi qodiye məkdəldə baxdım. Görmədim heç bir kəsi. Sabiqə yox məndə olsun tərs o ya dil vapəsi. Amma bəhşətə saldı məni bir öyrətin əfqan səsi. Dayan, burada bir oğuz ədiyəcəm. Əgər taqətin var eşit. Ya əlimi qoy qulağıma. Ya taqətin yox deyəcəmə, gedib evdə də ağlayacaqsan. Rabidəyi gördüm şimri məlun, bir əlində yalı rəncər. Bir əlində Hüseynin yaralı var. Elə şimri bədəni əzir, elə əlləri titirir. Qulaq as, dedim evi dağılan, niyə belə ağlayırsan? Mən dedim, rəhmin gəlir bu başəyi şumidəni. Əgər rəhmin gəlir, niyə bunun başını kəsibsən? Yox, dedi, rəhm eyləməz, öldürsə düşmən düşməni. Bən niyə belə ağlayırsan? Dedi, bir oğul vay naləsi. Gəlib ağlayırsın. Ağlar gözüne kurban olur. Ay meriz olanlar, ay ümidin gelenler. Bir oğul vay nadesi, Məkdəldə ağlattı beni.
Gördüm bir hanım olat yana yanadı oğul. Hac Bəhram buna bak. Səslənirdi möhnətin dünya boyu təkdir Hüseyn. Bala keydi gün köynək, nənin qurban nə göçəkdir. Ağa. Nənin qurban nə gözədir Hüseyn. Bala mənzilin də yaxşı mənzildir. Mübarəkdir Hüseyn. Bala dəstixalı gəlmişəm ev görmü və əl am bala. Bala xulinin gəlləm evində eylərəm cımran bala. Qulaq as, işim var dalında. Xanım Zəhra, özün inayət elə. Özün kömək elə, xanım. Gör nə mənzərələr var. Şimr dedi, Ömər Səhd dedi. Burada kim durdu ayağa? Hərmələr durdu ayağa. Elə yüzün dolandırdı Şimrə tərəf. Lağaz hərmələ durdu ayağa. Saldı bəhsi caizə orduyu kufrə həl hələ. Aram oxuyam ta söz yalasan. Nərə bu fəryad ilə nəhs ağzını açdı hərmələ. Dedi adimin lohit cəvaizdə yazın siz əvvələ. Mənim adımı gələk əvvələ yazasınız. Niyə? Kollu tirandazilerden rütbede baş çıkmayacağım. Üç sefer tir ile Zehra'nın evini ben yıkmışam. Kulak as, kulak as. Evvelin tiri cebini sersipaha vurmuşam. Doğumun peykanı tefle bir günaha vurmuşam. Sefumun tiri dele suzanı çağırmışam. Ali Ekber'in yarasının üstünden vurmuşam. Sine-i Sultan ile Peykan ile Nuh'a yazmışam. Asker'in kabrin o yorgun sinede ben kazmışam. Ne sızıldı? Ağam ağam ağam. Düşmeli namert olan ağam. Yazı başlan ağam. Ağlar, ağlar, koftuğuyu her mele, koftuğuyu her mele, cetti hesadet nofele. Burada nofel durdu ya yola. Dedi gel içi üç peruk dedi, sekkaya vurdu her mele. Yüzün dolandırdı leşyere, dedi Hamuz Əbülfəzin kabağından kaçıyduz. Cəngidə hamız qorxub qaçıyduz Əbülfəzin qabağından. Cəngi Abbas mənim verdi əmudim Feysələ. Əmud belə dəydi Əbülfəzin başından. Ağanın başından əmud dəyəndə gördülər rubabın qucağında Əli Əsgər diskini. Elə əmud dəydi ağanın başından. Ağlar bir təsəvvür deyirəm Əhl-i vəla zümrəsinə. Südəmər xeymədə dizgindi əmudun zəfrinə. Nofəl durdu dedi mən bugün Bədir o Hüneynin intiqamını almışam. Leşer merkep üstünden merkep üstünden evvel verdi yere menz almışam. Buna bak bu beni yandırıp ol hayahu de ayağa durdu bir lehri derek. Buna ağlasın ağla bak.
Bir nefer durdu ayağa. Dedi zəxmi qəlbi mürtəzaya, mən dedi səbdim nəmək. Hamıdan olsun mənim ərzəndə padaşım gərək. Hərmələ durdu dedi niyə? Nofəl durdu dedi niyə? Niyə gərək sənin padaşın soxola? Bura bax. Dedi Kərbəlada bir bəhalı rütbiyə əl tapmışam. Mən Hüseynin nəşi üstündə bu gün at çapmışam. Kulağı aç. O məlun deyil, sinəsini sındırdı at. Gördüm fəqan yerdən gəlir. Mən belə bildim o səs ordu ilə şərdən gəlir. Eylədim diqqət, nə gördüm qanlı əncərdən gəlir. Buna bak, o məlun deyil gördüm. Ağanın elə dodaqları dəbərim. Dedim görüm Allah ağa nə deyəcək. Gördüm elə yana yana deyin nənə. Nənə. Nənə, nənə, nənə. İnsana bir yaman gürüz verəndə hamıdan qabaq nənəni arzu elər. Əgər nənən qalı gedəlinlənib, əyağınlanıb. Gördüm elə ki ağanın sinəsi xurd oldu. Səslənirdi dərdimi dərk eylədim əl an nənə. Ay nənə indi bildim necə cüzdən qapı ilə divar arasında. Nənə indi bildim necə cüzdən dərdi və qurban nənə. Ağlar, atların dırnağı salmışdı o nəşi bir hala. İmam-ı zaman ayrılanda qətli cəhdən baxdı Zeynəb zazdına. Ümmə qulsum dey, Kərbəladan ayrılanda gördüm hələ qaçır öz balasının cənazəsi yüzdə. Leyla qaçı, Əli Əkbər bağlayınlə. Səriyə qaçı, Qasım bağlayınlə. Amma de gördüm bacım Zeynəb bir uca yerdə dayanır. İtəllidə dayanır. Bacı nə var? Zeynəb, Hüseynin burada nə gör? Zeynəb niyə burada dayanırsan? Dedi bacı gəl Hüseynin buradadır. Zeynəb nədən bilirsən? Dedi nənəmin ətri gəlir qanlı qətli qahindən. Ümmə qulsun, bu daşlar hətta cazibə var saxladı məni. Dayan, göylüm çətin bu dairədən bərkənar ola. Ümmə qulsun deyə gördüm bacım Zeynəb əyləşdi yerə. Daşları atdı sağa sola. Oxları atdı sağa sola. Onda gördü bir yaralıdır nə əllər var, nə başı var, nə əynində köynəci var. Yana yana dedi Hüseyn sənə bacım ulan ay qardaş ay qardaş. Əhli şehr, qulaq as, bilməyəm İmam Hüseyn ağanı Zeynəb nə halətdə gördü. Nalə bu əfqan ilə səsləndi səccadim, bala, bala, gə qabağa. Bura baxa, alsın bunu, valla hürəvi yandıracaq. Dedi, bala, ərziyabi eylədim, qardaşımın çox yarəsin. Neyzə xəncər yarəsin, dil yarəsin, oğ yarəsin. İmam-ı Səccad, bala sən imamimsən, bala gə qabağa. Bala Hüseynimin bir dənə yarasını tanıya bilmədim.
imamım bana bacısı ölsün. Sözüm yok, nəşi para paradır. Sen bilersen bu mu emma de bir gün avaredir. Valla bir dene yaranı tanıyan medim. Bu hilal yareler. Bu hilal yareler. Şerh eyle hansı yaredir. Valla dilde gemzilfim bu kadri hörmemiştim ay valla. İndiyecek beyle yare görmemiştim. Ay valla, ay valla. Evin abaday Xuday güzel yazıp onda imam Səccadağa yana yana ağladı. Amma bilirsen bu yaralar ne yarasıdır. Amma ol yare ki sen deysen dildə kitab o təbə bənzər. Ha? Ah dırnağının rəddi hilal-i şəbəbə. Gülfeykəri sət parə qardaş cismində saysız yarə qardaş arxam elim dəşdi kalmış bacım avare kardeş. Evin abadaş deryar Şam'a gedirgen karvani. Şam'a gedirgen karvani. Dursal yola ahle dursal yola Gülpeykəri Səbbarə qardaş Gülpeykəri Səbbarə qardaş cismində saysız yarə cismində saysız yarə arxam elim dəşdi bəladə arxam elim kalmış bacın avare, kalmış bacın avare. Şam'a gidir gəm karivani, Şam'a gidir gəm karivani. Dursal yola, dursal yola, ahle belani. Dursal yola, ahle Allahu Ekber. Mən Zeynəbə Zəhra nişani xanım ürəyimin qəbilə qurban olurlar. Almış bələk səxdim təhani İzzətlə gəldim Kərbəlaya Şəhdi başım çox çox bəlani Şam'a gedir qəm karivani Dursal yola, dursal yola Şam'a gedir qəm karivani Şam'a Dursal yola, dursal yola Ahle شب فراق غرض ختم olur batıldı səhər
Çekildi zar yola, düştü Ali Peygamber. Ağlar bakır cenazelere, gider terk edir Zeynep. Sızıltıva kurban olun, ay demeli derdi olanlar, ay meriz yalanlar, ay ola diyolmayanlar, ay ümidine gelenler. Bakır cenazeler, gider terk edir Zeynep. Hüseyin'i terk edir, tümmeler gedir Zeynep. Bela yana yana dedi Zeynep. Seni koyup gün evinde nece gidim kardeş. Seni koyup gün evinde nece gidim kardeş. El acıyorsa bu çölden meğer gedir Zeynep. Evin abadı sad hadi, gözel yazıp buna kulak as dedi Hüseyin. Günüm senidin Hüseyin, ay vefalı yapbazı. Batıbdı hem günü hem bir gemer gedir Zeynep. Kardeş gedende bəxtimle menden ayrılamırdın. Hüseyin gedende bəxtimle menden ayrılamırdın. Hiyal edirdin hele bəxtəvər gedir Zeynep. Ama kardeş, bugün bazın kolu bağlı, gedir cevarınla, ay kardeş. Ay amanı, yamana, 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 yamana. Allahu Ekber. Hanım Zehra'ya hatırlı olar, biz zencirçimize bir yer verin. Zendirsinin yarısından çoku durmayıp ayağa görüyen. Hüseyin, Hüseyin, bugün bacım kolu bağlı, gedir cevarınla. Demirseniz hara eylür, sefer gedir Zeynep. İcaze bir sefer senden ölünce ayrılmaz. Ayırdı çevrile bu komşu yer gedir Zeynep. Hüseyin, bu tezlice ayıranmazdıla beni senle. Bu tezlice ayrılanmazdılar beni senle. Yubansa gel kızlara gemçi değer gedir Zeynep. Eyvah! Sellemi havasın bende olsun, boşta bak. Zelle dayı yer sapabilmeydi ha. Bu tezlicen ayranmazdılar beni senden. Yuvansa kızlara gemci değer gedir Zeynep. Sen bize ara hakkı ne dayalı. Allah hiç bacını kardeşsiz eleme. Hiç yerli adamsız eleme. Bela yana yana de. Koyma söz boşa cede. Kıyamet ile bu sefadı bak. Sen her aya sesle yürem, yoktu ses veren sesime. Her aya sesle yürem, yoktu ses veren sesime. Kolunda bendir ezen, hunci gergedir Zeynep. Ay Allah, ay Allah.
Darıxdı qəlbimizi, canimə doyub gedirəm. Andola nənəm dəraya, yaralı cismimi bu halidə qoyub gedirəm. Dolanım ay kardeş. Ay keşke zariye gelenler. Ay ümidiren gelenler. Ay o iki buyuruysam. 15 yıldır merizim var. Daha yorulmayacağım güldürleri dolandırmaktan. Dava derman yemekten. Yapış bu gece hanım Zeynep'in eteğinle. O derdi dağlardan uzak hanım. Hüseyin. Başıma dolarım. O Leyla Mereh'den çok iltimas duyuyorlar. Çok şehristanlardan. Çoklarının derdi var. Derdini götürüp gelip deyip gidiyorum ağamın yazı başına. Hüseyin darıktı kalbim. Darıqdı qəlbim, sən zalimə doyub gedirəm. Yaralı cismimi bu halidə qoyub gedirəm. Ay oladı olmayan, görəyəm gözümün içinə baxıysan. Yapış günləri xanımın ətəyindən. Dəva gərək qoyula olsa hər bədən yaralı. Sənə dəva elədi, məşidi dədən yaralı. Hüseyin, Hüseyin, qum üstə zəng alırsan, çöllərə düşüb Zeynəb. Bəlalı başda qərab əst deyirəsən, yaralı, yaralı ay qardaş. Hamid, oh, o
zincir vurmayanlar da desin. Bağlandı, kollarım bağlandı. Bağlandı, bağlandı. Ey kumlar üstünde yatan, ey kumlar üstünde yatan. Bir çapan, bir çapan. Anlı minad ateşleler. Minad ateşleler. Can veren, can veren. Can veren. Dur sinem dağlandı. Dur sinem dağlandı. Kollarım bağlandı, kollarım bağlandı, bağlandı. Dur gör necə bərhəm olur, qardaş ehsası, qardaş ehsası. Yoxdur yanımda ya Hüseyin Əkbər-ı Qasim, Əkbər-ı Qasim. Bu qüssəli vəxtimdə bəs harda Qusadan qardaş, qusadan qardaş. Rakhde vefa niçiz miden, soymaram kardaş, soymaram kardaş. Gözden bu kanlı mehdeli koymaram kardaş, koymaram. Hayır!
Medine'nin gülünü saldı Kerbela'ya felek. Ölen de olmadı kismet, sene vatan yaralı. Yandı vay kardeşim. Kurbanın üzerine uzadı, gözler yazıldı. Buna bak. Fençiler, belki yol eydi senin kaş, medfenin kardeş. Niye? Öperdi türbe tüvi, cünde merdozen yaralı. Hüzen hiyali oldu Hüzen, ümde zehvedir Zeynep. Anam mezarı alırdı, megerelen yaralı. Evinde yüz beteninde anam boyandı kanı. Dayan. Hüseyin, Hüseyin, Hüseyin. Hiyali oldum Hüseyin, ümde sehredir Zeynep. Anam mezarı yoludur, megerelen yaralı. Ahi evimde yüz ve teninde, nenem boyandı kanı. Çatımdan elde bu zerade, gerdilezen yaralı, ay kardeşim. Ezan verirler kardeş. Gedirem harabe şame, beni sal yola ezan ver. Geceler bu nimem orda, bedenime taze can ver. Üzünde millenemler, yuxuma gelir demer dem, özümü mene nişan ver. Ay aman, ay aman. Sardım başıma dolanım Hüzen, bu çöle gelmiş idim İzzet ile yaver ile. İndi Şam'a gedirem. Kimler? İndi Şam'a gedirem.
Şimrit yapa pərbər ilə Bazılı eylər dua Bu kəsilən əvlər ilə Ayqarda Pərbərdigara amin deyən dilləri lal öldürmə Əlləri iki ümidlə sənin dərqahı bayan zəmət uancalıb Naimi sinələrə qəytərmə Xuda ya xuda vənda Sən yanda bir Hüseynün ehdraminə Təmamiyə mərzlərimizin bəstərləri mübarək elə Ölənlərimizə qəriq rəhmət elə Allah hər kimin nə niyyəti var, nə hacəti var İltimazı dua edənlər, məcərat onlar Hamılarının dərdinə bəlfəzləri ilə dərman elə بالنبي و آله و به حرمتی فاتحتی من صلوات